Azal Ermənistana 32 min avro ödədi. Xəbər veririk ki, Azərbaycanın milli aviadaşıcısı Azal Ermənistana aeronavigasiya xidmətlərinə görə təqribən 32 min avro ödəyib. Ermənistanın Mülki Aviasiya Komitəsinin mətbuat xidmətindən ermənin mediasına bildirilib ki, 2021-ci ilin oktyabrın 6-sından Azərbaycan Hava Yolları Bakıdan Naxçıvana sərnişin reisləri üçün Ermənistanın hava məkanından istifadə etməyə başlayıb. Məlumatda bildirilir ki, 2021-ci il oktyabrın 6-sından 31 dekabr 2021-ci il tarixinə dək Armeora Navigation tərəfindən Azala aeronavigasiya xidmətinin göstərilməsi üçün şirkət mərkəzi ofis vasitəsilə Eurocontrol beynəlxalq təşkilatının marşrut haqları üçün 32 min euro ödəyib.